Mən problemlərim nə mənada? Yəni bir gündə 100-200 adamla danışıqlar aparıram. Nə bilim şey edirəm. Amma bir dənə sonda bir toçka qoyum. Yəni mən təkəm, tərəfdarlarım var. Çoxdur tərəfdarlarım. Özə gizlət bilim. Silahlı tərəfdarlarım da var, silahsız tərəfdarım da var, inqilab tərəfdarım da var. Bu ideyanı mən salmışam xalqın canına. Və xalq da baxsan şeylərə, zəhlər də gəlir, paddeşki, demirəm səhər filandır. Sözsüz ki, bu qorxulu tendensiyadır. Biraz gizli saxlanır. Amma bu günləri kimsə çıxıb desə ki, bu inqilab boş şeydir, məxmər inqilab boş şeydir, silahlı inqilab boş şeydir, mən onu düşmən eləyəcəm, Heydərin agenti eləyəcəm. Və niyə o gün səhə attım ki, deyirsən ki, bir adam desə ki, cəmat tutuyamın, qalxın ayağa, demək bilin ki, ya mən olsam daha dəli olmuşam, ya da filan olmuşam. Qardaşım, bir adam deyəcək, yox, onu əli kərimli deməyəcək, onu nahid deməz, onu Orduxan deməyəcək, onu Tural deməyəcək. Bir də görərsən, Bakının ortasında bir Həsən müəllim durdu qabağa, dedi onu. Demək, sənin logikandan elə çıxır ki, o qəflətən İsmailda kimi başlasa, bir adam desə ki, qalxın, demək, qalxmayaq, çünki Əli Kərimli deyib ki, hələ qalxmayaq. Çünki Vidadi deməyib hələ qalxmayaq və qurban deməyib qalxmayaq. İndi məntiq hüquqşünasdır, məntiq var burada. Demək, o kişi inqilab eləyir, qabaqda gedir, Əli Kərimli, Vəsən, mən deməmişsə ki, qalxın, demək, cəmaat qalxmasın da.